Azərbaycanın xalq artisti Amalə Pənahovanın ölümünün bir illiyində dostları və həmkarları onun qəbrüstü abidəsini ziyarət ediblər. Həyat Gözəldir verilişinin bu bölümündə bütün ailənin qarşısında aciz qaldıqları dəri xəstəliyinə mübarizəsini izləyəcəksiniz. Bədənində səbəbi bilinməyən ləkələr yaranan 4 yaşlı qızın qaşıntıları valideynlərin gecəsini gündüzünə qatıb. 2 oğlunu eyni xəstəlikdən itirən ananın 3-cü oğlu da qardaşlarınla eyni xəstəliyə sahibdir. Xəstəlikləri eyni olsa da, ana son beşiyi olan əlinin taleyinin qardaşlarınkına bənzəməsin deyə çox çalışır. Günorta saatlarında baş verən qəza bir ailənin həyatını alt-üst etdi. Ad günlü xəstəxanada keçirən körpənin vəziyyəti hələ də ağırdı. Azərbaycanın xalq artisti, xalq tərəfindən sevilən aktrisa Amalə Pənahovanın ölümündən bir il ötür. Bununla əlaqədar olaraq onun doğmaları, həmkarları, yaratdığı Bakı Bələdiyyə Teatrının kollektivi əfsanəvi aktrisanın qəbrini ziyarət ediblər. Eyni zamanda Amalə Pənahovanın qəbrüstü abidəsinin də açılışı olub. Dostları və doğmaları aktrisanın anım günündə onunla bağlı xatirələrini bölüşüblər. Amalə Pənahova uzun müddət onkoloji xəstəlikdən əziyyət çəkib. O bu faktı ictimaiyyətdən gizlədib və heç kəsə özünün ağır xəstə olduğunu bildirməyib. Yalnız vəfat edəndən sonra ictimaiyyət onun xəstəliyindən xəbər tutub. Aktrisanın istəyi ilə o həyat yoldaşı xalq artisti Yusif Muxtarovun yanında dəfn olunub. Həyat Gözəldir verilişinin bu bölümündə bütün ailənin qarşısında aciz qaldıqları dəri xəstəliyinə mübarizəsini izləyəcəksiniz. Bədənində səbəbi bilinməyən ləkələr yaranan 4 yaşlı qızın qaşıntıları valideynlərin gecəsini gündüzünə qatıb. Ayanın artıq dekabrda 5 yaşı olacaq. Bu il dekabrda. Ayanın xəstəliyi 4 aylığından baş verdi. Yəni, sinə nahiyyəsindən gəldi. Dünyaya gələn gül kimi uşaq olub bu uşaq. Amma 4-cü ayı keçəndə o uşağın aytı sinəsində balaca bir nöqtə əmələ gəldi. O nöqtə bir gün başqa yerə, o bir gün başqa yerə, bir gün səhərə qədər bu uşaq yatmadı. Anası, atası, səhəri dir açdıq. Səhər açılında elə bil ki, bu uşağın bədəninə nəsə çəkmirsən. Özümüz gördük, dəhşətə gəldik. O yerdə biz onu gördük ki, da uşaq ayaq yavaş yerimək istəyən vaxtında görür ya, bu uşağa bu xəritə kimi yayılıb bədəninə. Qaşınımsa da biz bilməmişik. Qaşınmıyıcısı da bilməmişik, amma ağlamağı gecə-gündüz olubdur. Gecə-gündüz ağlamağı olubdur, amma səbəbini bilənməmişik ki, nədən bu uşaq ağlayır? Bizdə qovum əqrəbələrdə heç kimdə olmayıb, nə ana tərəfdə olub, nə ata tərəfdə. İlə bu uşaqda bu hardan əmələ gəldi, heç bilən olmadı onu. Ayanın sinəsində çıxan balaca bir ləkə ailəni çox dərindən düşündürmür. Çünki hər kəs bir fikir deyirdi, amma bilə bilməzdilər ki, adi hal kimi qarşılayıb üstündə durmadıqları bu hal bir gün bütün bədəninə yayılacaq. Biz yəni yay vaxtları idi. Düşündük ki, hər halda yəni istidən çəpmiş bir şey olar. Biri dedi yeməkdən deyib, biri dedi geyimdən deyib, biri dedi sabundan deyib, biri dedi hərə bir söz dedi. Ötüb keçər, ötüb keçər. Yüngül bir maz yazdı həkim. Dedi ki, hər halda keçib gedər də bundan. Həkim dedi ki, keçib gedəcək bu şeylə. Ötüb keçir, deyə, oğlum, indiyyətən burada gəlib çatmışıq, uşaq görürüm, qaşınmadan uşaq ölür, saxlamaq mümkün deyilir. Mən qaşıyıram, uşaq qaşıyır, səhərə qədər bizə yuxu söhbəti yoxdur. Ay, piqan horoz, gözləri mərcan horoz, sən nə tezdən durursan, qışqırıb baldırırsan, qoymursan məni yatmağa, ay canım mən, məstan horoz, mənim 4 yaşım var. Ayan, sənə nə olur? Yarası. Nə yarasıdır? Bilmirsən özün. Axşam bəs nətər olursan? Qaşınırım. Haran qaşınır? Yara. Bax, göstər bədəndə yaraları. Baxın, mənim qolum yara çıxıb. Qaşındırır. Qaşındırır, çox qaşındırır. Əvvəl, misal üçün, onu o qədər qaşındırmırdı, amma indi çox qaşındırır. Əsas da axşamları yəni yatarkən qaşındırır. Ayan böyüdükcə, bədənindəki bu ləkələr artır. Bu da ayanın ağrıları və qaşıntılarını da çoxaldır. Qaşıntı ayanın, ayanın ağrıları isə ailənin gecəsini gündüzünə qatır. O uşağın çəkdiyi əzabı mən də çəkirəm. Çünki səhərə qədər uşaq yatmır.
Mən uşağa qaşıyıram. Yuxu yoxdur nə mənə, nə uşağa. Uşaq mənə gecə saat 3 bilmir, 4 bilmir. Mən əvvəllər demişdim ki, dedim nənə, bu yara mənə nə vaxt gedəcək? Dedim ona, böyüyəndə gedər. Deyir nənə, sən axı mənə demişdim, böyüyəndə bu yara gedər, mənlə bu yara getmir. Dedim ona, səbr elə. Fikir eləmə, balam Allah qoysa sağlar, Allahın köməkliyinə. Yaxşı ol, mənim gözəl balam. Yaxşı, nənə sənə söz verib ki, sən böyüyəndə sağalacaqsan. Nənəyə bax, görüm, nənəyə bax, bir də nənəsə krem vursun. Allaha and olsun, bax, azan çəkilir yanımızda, durur, o uşaq namaz qılır, bütün bax, bu qonşular hamısı şahiddir. O uşaq namaz qılır, Allaha əl açar. Allah, Allah sən mənə köməl. Bacısı da bizim yaxınlığımızda burada məscid var. Hər oradan əzan veriləndə uşaq əlin qaldırır, görə ki, Allah baba, bacımın yaralarının üstünə gedir. Bacısına deyir ki, bacı Allah eləməsin səndə, yəni bu yaralardan olsun da Allah eləməsin. Bu ləkələr niyə artır və buna səbəb nədir? Ailə bu suala cavab tapa bilmir və ayanın bədənində ləkələr artdıqca ailənin də cavabını tapa bilmədikləri sualları və narahatlığı da artır. Uşaq böyüdüyücə artır, görürsünüz ki, elə yaradır ki, qabığı soyulur, təzədən yenə qaynayır. Bir ilə qədər artmadı, amma bir ildən sonra, uşaq bir ildir, başına düşüb, çənəsinə düşüb, qulaqlarına düşüb, əyaqlarının altına, əlin içinə, bunlara düşüb. Krem sürtürsən də yumuşalmır, yumuşaldıcı sürtürük də yumuşalmır. Yəni, böyüdüyücə uşağı da narahat edir, gecələr qaşındırır, günün altında oynayanda, eləyəndə uşaqdır, laf biraz görsən, pis olur. Ona görə yumuşaldıcı yağlardan, kremlərdən istifadə edir ki, heç bir uşağın narahat eləməz. Elə. Kim? Məhəmməd. Nə dedi, sən dedi? Hə. Dedi ki, sən vur. Hə. O dedi, sən vur. Hə. Mən sənə hələ deyirəm ki... Hə, dinən. Dinən! Dinən! Mənə dedi ki, bu zaman yenə vurasam. Sən də dedim! Sən ufaları yoxsa onu həkim yenə vuracaq, ufaları gedəcək. Məhəmmətə dedi ki. Bacan ufaları gedəcək. Məhəmməd dedi ki, mənə yenə vur. Deyiblər, Azərbaycanda bunun malcası yoxdur. Xaricdə ola bilər olsun, ona da bizim maddi imkanımız olmuyor, yəni aparmağa. Heç yerdə görmədikləri, qarşılaşmadıqları vəziyyət haqqında məlumat almaq üçün həkimlərə üz tuturlar. Lakin ailənin dediyinə görə, həkimlər də bu ləkələrə ad verə bilmir və müalicəsinin olub-olmadığı haqda ailəni qani edəcək tutarlı cavab söyləmirlər. Dərisini analiz elədilər, yəni bilmədilər ki də, yəni bu nədirsə. Amma qanundan zadından analiz verdik, dedilər təmizdir. Yəni əvvəl bu dərəcədə deyildi, hələ xırda bir şey idi, həkimlərin başa çıxmırdı. Artandan sonra heç başa çıxmadı həkimlərin. Bütün həkimlərə baxıb da, konsultasiya eləyiblər də. Bir neçə həkimlə yığışıb, konsultasiya eləyibdir. Dedi, bir həftə sonra gələrsən, internetin nə cavab gələrsə, xəstəyin adını nə qoylarsa, biz onun xəstəyin adını qoylanırsa, sən mağazı yazarıq. Biz də bir həftə sonra getdik ora, dedi ki, belə bir xəstəyə cavab gəlir ki, biz bunun adını tapamırıq, biləmirik, ilk dəfə biz bunu görürük. Əlimiz çatan yerə qədər aparmışıq, amma heç yəndə bu uşağın mağazası olmayıb. Əlim üzülüb qayıdıb gəlmişəm. Ümidimi Allaha vermişəm. Hətta bax, qaldığımız bu zabratda diaqnostika var. Biz onu orada apardıq. Dedi, düzdür, mənə belə xəstə rast gəlməyibdi. Dəli üzrə həkim dedi. Amma Allaha çağırıb, mən bir resept yazıb verirəm. Adını da qoya bilmirəm. Apararsan, bir neçə və gətirərsən, kurs mağazı eləyərəm. Amma təxmini də belə, bəxtə xuda. Həkimlərin Allaha çağırıb bəxt-i xuda yazdıqları dərmanlar da bu müəmmalı dəri xəstəliyinə çarə olmur və ailənin qorxularını azaltmır. Əksinə, daha da çoxaldır. İndi valideynlər qız övladlarının gələcəkdə qarşılaşacağı problemlər haqqında düşünür. Ayan indi balaca olduğuna görə çox şeyi anlamır. Amma zaman keçdikcə bu onda ciddi kompleks yarada bilər. Biz qorxuruq ki, bu bundan getməyə bilər də. Biz çalışırıq ki, bu yaralar bunun üstündən geçsin. Adı uşaq, mən mağazin aparmışam. Harasa bir şənliyə aparmışam. Kim uşağı, uşağın yanına gəlsə, uşaq bunun yanına çəkib aparıb. Nənə kim, mən çox, mən toy yarım çox qoyub qıya gəlmişəm. Yəni, evladını güdüb ki, evladıma keçər. Adı qonşu, uşaqlı, bax, gəlir bundan, onu gəlir, uşağın qolundan tutur aparır. Axı, bu uşaq qız uşaqdır.
Bunun gələcəyi var. Bunun məktəbə getməyi var. 2 ildən sonra məktəbə gedir. İstəmərəm ki, məktəbə getsin, gəlsin desin ki, ana bəs. Hələ bilmirəm ki, onu məktəbə götürərlər, bu xəstəliklə götürməzlər. Lap götürdülər, sabah üstümə cavab deyəcək. Yəni uşaqlar oturmur məndən, valideynlər narazılıq eləyir. Bir müəllim mən gördük ki, incimə bu uşağı mən məktəbə qoya bilmərəm. Yolxucu ola bilər, cəmaatın balası kör ola bilər. Bu mənə böyük bir dağdır, bu mənə böyük bir yaradır, dərddir. Mən onun anasına tazın yanında deyə bilməmişəm, qoy bu dərdi mən çəkim, atana bilməsin. Yəni bir ana kimi məni həqiqətən yəni narahat edir, artıq bunun gələcəyi məni düşündürür, necə olar. Çünki baxıram ki, bu yaralar artıq bunda artmağa başlayır. Yəni əvvəl sifətində yox idi, amma indi uca çənəsindən çıxır, qulaq dibləri, hətta başında belə var. Hadi harasa gedirik, görəm bu çabut uşağa baxın, uşaq deyim ama bu uşaqlar məndən niyə qaçır, nənə uşaqlar məndən niyə qaçır? Deyə bilmirəm ki, ana sənin dərdin budur, ona görə bu uşaqlar səndən qaçır. O uşağı mən bu xəstəliyinə heç bir yerdə heç bir yer getdiyim yerin ya dərdini bilə bilmədim, nə dərdi oldu, ya da ki, müalicəsini tapa bilmədim. Bu xəstəlik qarşısında çarəsiz qalan ailə yaranmış vəziyyətdən çıxış yolu axtarır. İndi valideynlərin istəyi qızlarındakı bu adını və müalicəsini tapa bilmədikləri dəri xəstəliyinə bir çarə tapmaq və bundan xilas olmaqdır. Biz indi üzümüzü tuturuq, Azərbaycanın yaxşı həkimləri, professorları var. Xahişimiz odur ki, bunun dərdinə bir əlac olsun. Qız uşağıdır, qız evladıdır. Hamı istəyər ki, böyüsün, məktəbə getsin. Biz də istəyər ki, bunun yaraları getsin. Bizim istəyimiz bu ola bilər ancaq. Ürəyində ana məhəbbəti, nənə məhəbbəti, evlad sevgisi olan hər kəsdən nəvəm üçün yardım istəyirəm. Birazdan ailə Həyat Gözəldir verilişinin yaradıcı heyəti ilə birlikdə dəri xəstəlikləri üzrə həkim müayinəsində olacaq. Ayanı peşəkar dermatoloq Elçin Sadıqov müayinə edəcək. Ailənin indiyə də cavabını tapa bilmədiyi suallara həkim nə cavab deyəcək? Həkim bir neçə ildir ayanın əziyyət çəkdiyi müəmmalı xəstəliyin adını və çarəsini deyəcəkmi? Sağ ol, hoş geldiniz, sağ olun. Neydi şikayetiniz? 4 ildir bu uşaq belədir, yəni ait olsa anadır ona 4 aydan sonra bu uşaq bu vəziyyətə düşüb. Aparmışsınız mı hər hansı bir həkimə, göstərmişsiniz mi? Yəni eşitdiyimiz, bildiyimiz, tanıdığımız yerlərə aparmışaq. 1 ilə yaxın bu çənəsində yox idi. Bu bir ildir ki, çənəsində bir də qulaqların dibinə, başına da düşmüşdü, başın nəsə... Başında indi də var. Yəni artıq, ondan sonra da əvvəl nə tər olub, elə o formada qalıb. Ayan, gəl görün bura. Gəlin ucuna. Hoppa! Baxın qullarım. Sən uza qaralmışsan belə. Hı? Qaralmışsan. Hı? Dənizə getmişdin? Hı? Dənizə getmişdin? Yox. Getməmişsən? Niyə sən dənizə aparmalar? Başın qaldı görüm. Başın qaldı. Yaş, düşü görüm. Sən var burada baxacaq. Sən burada baxacaq. Qaldı görüm. Çön görüm, ayan, ayan çön. Bir de dur, ne kişi hörüklerin var senin. Dəcəlsən deyəsən, kaçırsan bütün gün. Yok. Gəlsirdim, çörək alanda. Çörək alanda, ben yıkıldım. Ayağını yaralamışsan, ona bak. Ellerine bakın. Ne yapacağım, ikisini de birbirine. Elinizə baxın. Ayan qızımızı müayinə elədik. Ayanda, ayanın 4 yaşı var. Valideynin dediyinə görə 4 aylığından bu xəstəlik onda aşkarlanıb. Ayanda nədir? Ayanda bütün bədəndə qalınlaşmış bir qəhvəyi rənglə, biraz tünt rəngli bir ləkələrdir. Quruluq da var. Müayinə elədim. Müayinə əsnasında ayanda epidermal nevus dediyimiz bir xal növü aşkarlandı.
Bu ağır bir xəstəlik deyil, sadəcə bir genetik olan bir xəstəlikdir. Ola bilər ki, ailin cinnəsində, kökündə kimdəsə bu xəstəlik olub ki, bu xəstəlik belə gəlib çıxıb. Epidermal nevus dərdə əmələ gələn xoşxəstəli nadir şiş xəstəliyidir. Xəstəlik əksər hallarda anadan gəlmə olur. Bu xəstəlik uşaq yaşlarında meydana gəlir. Nadir hallarda böyüklərdə də əmələ gələ bilər. Xəstəliyə kişi və qadınlar arasında eyni nisbətdə rast gəlinir. Epidermal nevus insan bədəninin müxtəlif yerlərində ola bilər. Xəstəliyə yaxalanan insanın dərisinin səthi adətən ziyilli formada olur və görünüşcə palçıq sıçramasına bənziyir. Əvvəllər rəngsiz və ləkə kimi özünü biruzə verir. Yaş artdıqca isə qalınlaşır və ziyil hiperpigment ləkələrinə çevrilir. Rəngi açıq boz və bir qədər qəhvəyi olur. Müalicəyə ehtiyac yoxdur, sadəcə müəyyən prosedurlara ehtiyac ola bilər ki, o beynində o xalları biraz aradan qaldıraq. O da ki, hələ məsləhət görmədim, çünki ailənin uşaq da elə 4 yaşı var, o prosedurlara dözə bilməz, ağrılı olan bir şeylərdir. Məsləhət gördüm, bir 10 yaşına, 15 yaşına qədər biraz davam eləsinlər, valideynlər biraz dəstək olsun, böyüdükcə onlara biraz ayağına başa salsınlar. Xəstəliyə haqqında ki, yəni biz psixoloji təsir eləməsin uşağı. İnşallah ki, gələcəkdə bu prosedurlarla onu biraz vəziyyətini yüngülləşdirmək olar. Ya, ona görə bu dəqiqə ailənə deyirsiniz, müalicə almayıb, heç kim müalicə yazmayıb, yəni düzgün ediblər. Heç kim buna müalicə də ehtiyacı yoxdur. Düzdür, quruluq var dərisində. Quruluğuna görə nəmləndirici krem çəkə bilərsiniz, buna bir şey demirəm. Bol-bol nəmləndirici krem çəkin. Vazelin də çəkə bilərsiniz. Adi vazelin, o dediyiniz o kremlərdən də çəkə bilərsiniz, adi uşaq bədən kremi də çəkə bilərsiniz. Sadə çalışın, özünə də başa salın, bu qurumuş yerləri çox qaşıyıb şey eləməz, qopartmaz. Yəni, yenə deyirəm, uşaq biraz böyüsün, biraz düzdür, kosmetik defekti qız uşaqdır, biraz gələcəkdə ola bilər, biraz özünə kompleks yaradır. Siz böyüdükcə ona psixoloji olaraq ona hazırlamaz. Yəni, psixoloji olaraq ona dəstək verərək, onu biz hazırlamaz ki, yəni səndə belə bir şey var, ola bilər keçsin, ola bilər keçməsin, yəni bu özü də sənə bir yaraşıq verir, gözəllik verir. Bu tip şeylərlə ona biz dəstək olur. O üzrə sabah özü dərk eləyəndə, yəni bu üzrə depressiya düşə bilər. Epidermal nevus bir xal növüdür. Yəni, bədəni bütün saran, bütün bədəni götürən bir xal növüdür. Balaca da ola bilər, kiçik bir ölçüdə də ola bilər, böyük bir bütün sahəni də götürə bilər. Tam olaraq səbəbi məlum deyil, ona görə də ümumiyyətlə xalların tam olaraq səbəbi məlum deyil. Epidermal nevusunda səbəbi tam olaraq məlum olmadığına görə müalicəsi tam olaraq məlum bilinmir. Yəni bu xəstəliyin öz protokolunda da var ki, bol-bol nəmləndirici krem istifadə etmək şərtdir. Bu xəstəlik kökündən sağlam bir xəstəlik deyil. Yəni, valideynləri gözləməsin ki, bu nə baxsa kəsinliklə çıxıb gedəcək, yox. Düzdür, azala bilər, amma bəzi hallarda nə qədər azalsa da dəridə öz ləkələrini, öz izlərini buraxır. Həkimin dediyinə görə, ayağında olan bu dəri xəstəliyi yara yox, məhz xal olduğu üçün müəyyən yaşdan sonra kosmetik müdaxilə ilə aradan qaldırmaq mümkündür. Lakin bu müdaxilə o demək deyil ki, bir də nə baxsa geri qayıtmayacaq. İki oğlunu eyni xəstəlikdən itirən ananın üçüncü oğlu da qardaşlarınla eyni xəstəliyə sahibdir. Xəstəlikləri eyni olsa da, ana son beşiyi olan əlinin taleyinin qardaşlarınkına bənzəməsin deyə çox çalışır. Günorta saatlarında baş verən qəza bir ailənin həyatını alt-üst etdi. Ad günlü xəstəxanada keçirən körpənin vəziyyəti hələ də ağırdır. Ramilə İmanquliyeva Bakının Qaraçuxur qəsəbəsində yaşayır. Bir qız və bir oğlan övlad sahibidir. Əli Ramilənin son beşi idi. Əliyə qədər bu ananın iki oğlan övladı da olub. Amma oğlan övladı tərəfindən bəxti gətirməyən Ramilə iki oğlunu da serebral iflic səbəbi ilə itirir. İndi Əli də qardaşlarında olan eyni xəstəlikdən əziyyət çəkir. Ramilə Əlinin də qardaşları ilə eyni taleyi yaşamasından qorxur. Həyatda 4 dənə övladım olub, ikisi rəhmətə gedib, uşaq sevrəfizindən böyücüm ağır vəziyyətdə idi, elə bir ki, qalmadı, 7 yaşını tam olmalıydı, rəhmətə getdi. İkinci də yarımcıq oldu, rəhmətə getdi. Üçüncü qızım da şükür Allaha yaxşıdır, balacadakı əlidir, o da ki, uşaq sevrəfizindən əziyyət çəkir. O 6 ayına kimi yaxşı idi uşaq,
6 ayın üstündə bir işləmə qısmı oldu, təmiz keçinmişdi, skoruna çağırdıq, apardılar 5 nömrəliyə. Ki orada yatdı, 21 günə sonra oldu belə ət kimi. Həkim dedi ki, ya işləmə qısmı olub, ya da ki, anadan gəlmədi, bilinmədi. Hər ki oğlunu da serebral iflicdən itirən ana, hər dəfə sağlam oğlan övladı arzusu ilə əlini dünyaya gətirir. Amma təəssüf ki, bu dəfdə Tali onlarla acı oyununu oynayır. Eyni problem əldə də aşkarlanır. Ana eyni acı və narahatlığı yenidən yaşamalı olur. Çünki bu xəstəlik onun əlindən iki övladını almışdı. Üçüncü dəfə övlad acısına tab gətirə bilməz. Bu xəstəlik ailənin qara yazısıdır, yoxsa Taliyin acı bir oyunu. Həkimlər isə bunun səbəbini müxtəlif cür izah edirlər. Həkim də cahilsidir, cahdirlər qanlar uyğun gəlmir ki, oğlanlarda yəni sizdə problem olur, qızda problem olmur. Amma Zəhrada biz mikroblara görə macilətdirmişdik, Zəhranın danla olub o uşaq, özə kəsir qaynan olan uşaqlardır. Həkim deyir ki, güya ki, ondan qanla əlaqədərdir. Yəni, bizdə hansımız ya mənfidir, ya müsbətdir, uyğun gəlmir qanlar. Uşaq serebral iflici çox tez-tez rast gəlinən və müxtəlif səbəblərlə ortaya çıxan statik bir beyin patologiyasıdır. Bu xəstəliyi yaradan səbəblər çoxdur. Hamiləlik və doğuş zamanı baş verən fəsadlardan və viruslardan tutmuş, genetik problemlərə qədər uzanan səbəblərdən yaranır. Serebral iflicin əsas əlaməti uşaqlarda inkişafdan geri qalma və əzələ tonusunda dəyişiklik, hərəkət inkişafının ləngiməsi və pozulmasıdır. Bugün Azərbaycanda doğulan hər 1000 uşaqdan 2-si və ya 3-ündə bu xəstəlik yaranır. Həkimlərin ramiləy dediyinə əsasən, 50-də serebral iflicin yüngül formasıdır. Bu vəziyyət anaya ümid verir, amma güvəndiyi bir maddə dayağı olmadığı üçün oğlunun müalicəsini etdirə bilmir. Əl-ələ bir ki, əlin tonusu yoxdur, əli yüngüldür. Axşam oldu, özü yatır, acanda ağzı mırçıladır, çay istəyir. İnanıram ki, bu ayağa durar. Çünki bu uşaqda görürəm ki, istəyir bir də görsən ki, başını qaldırır, qoyur. İstəyir ki, qalxsın, özün qaldırmaq istəyir, amma qalxa bilmir. Duranda da durur, zəif durur, tez çökür uşaq elə bir qışdan, tez çökdürür. Atası hər axşam o gəzir ki, yazıqdır da, ayaqları biraz işləsin. Adım atanda sevinə-sevinə atır ki, elə bilir bir dəqiqə durub gəzəcək. Həkim deyir ki, masajlarla, idmanlarla ayağa durma ehtimalı var. Amma ki, imkanımız çatmır, onu biz aparaq həkimlərə, yoxladaq. Hara gedirik, pul çox deyirlər, onun da bizim imkan yoxdur. Əlinin də xəstəliyi qardaşlarınki ilə eyni idi. Xəstəlikləri eyni olsa da, ana son beşiyi olan əlinin taleyinin qardaşlarınkına bənzəməsindən və əlini də itirməkdən çox qorxur. Əli onun üçün həyat eşqi və yaşama səbəbidir. Həyatda iki övlə itirmək ən çətin şeydir. İtirmişəm ikisin. Amma əli itirsəm, ölərəm. Əlimə həyatda yaşadır. Əlib, içi yox əstəxana yatdı, mən yata bilmədim gecə, görürsən, əlinə tərdim, mama ilə qaldı deyəndə, Zəhranı qoyub gedənmədim, məktəbə gedirdi ona görə. Əliyə bir şey olsa, mən onu da gəlib öləm. Əliyə görə yaşayıram bu həyatda. Gününün bir çox hissəsini xəstə övladına baxmaqla keçirən Ramilənin evdə köməkçisi və dərd ortağı qızı Zəhradır. Qardaş itkisini kiçik yaşlarından yaşayan Zəhra da bu itkilərdən yetəri qədər təsirlənib. Uşaq yaşında olmasına baxmayaraq, ətrafında olub bitənləri anlayır və eyni acıları yaşamaq onda dərin bir iz buraxa bilər. Anasına dərd ortağı olan Zəhranın da ən böyük istəyi qardaşını sağlam görməsidir. Zəhra ağıllı uşaqdır, yaxşı qızdır. Hər şey başa düşür, olmayanda deyir, hə, yoxdur, atamın pul olanda nə sağlar mənə. Yəni, adamı dirəmir heç nədə. Küçədə gəzənə deyir, hamının qardaşı gəzir, amma mənim qardaşım gəzmir, hava gəzəcək. Sonra deyir, bir qardaşım öldü, qəbristanına gedəndə pis olur, gəlir yatmır, onu qədər aparmıram, o çox vaxt ki, getməsin. Hər rayona gedəndə gedirik də uşağı ziyarət eləməmiş, gəlmirik. Görürəm ki, yox, bu yata bilmir. Hələ uşaq rəhmətə gedəndə bunun dili tutulmuşdu, çəkilləmə gəlmişdi uşağa. Mən gecə qışqırmışdım, gecə rəhmətə getmişdi. Bu da yuxuda ayılıb qorxmuşdu. Neçə ay, neçə müddət danışanda çiçildi danışır. Qorxdum ki, yəni bu da çəkilir, nəyəcəm. Sonra yavaş-yavaş düzəldi, şükür. Çox şey qızdı, hər şey ürəyinə salan qızdı.
Yəni başqa uşaqlar kimi gedim küçədə oynayım, yox, edir qardaşıma baxım. Harasa gedirəm ona tapşırım, o baxır, qəşəngdir baxır. Çay edirəm, verərsən, deyir, hə mama verirəm, sən get çörək al, məsəl üçün gedim, məsəl üçün filan şey alım, gəl. Qorxma, mən buradayım, oturacaq, ona çay verəcək, üzün siləcək. Sual verir ki, mənim qardaşım ha vaxt duracaq ayağa, hamı kimi oynayacaq mənlə, gedim mağazına, marajını alacaq, atası deyir ki, alacaqsan nə vaxtsa Allah bilir, inşallah yaxşı olar. Əlbəttə ki, çox suallar verir. Hərdən mən deyirəm ki, o böyük qardaşın da sualını verir ki, o niyə öldü, mən də qışqıram ki, o barədə sual vermə. Da uşaqdır, istəmirəm ki, çox sual versin. Deyirəm, yadından çıxarsın istəyirəm onu. Görürüm ki, hərdən o barədə də suallar verir bizə. Ki, niyə rəhmətə getdi mənim qardaşım, indi oxusaydı, üçdə oxuyurdu, mənlə gedərdi, gələrdi. Mən deyirəm, Zəhra öldü də danışmıyor. Günorta saatlarında baş verən qəza bir ailənin həyatını alt üst etdi. Ad gününü xəstəxanada keçirən körpənin vəziyyəti hələ də ağırdı. Bu qəzadan dəhşətli görüntülər 2018-ci ilin aprel ayına təsadüf edir. Avtomobildə iki ailə var idi. Muraz, ailəsi və onun yaxınları. Avtomobildə olan ailənin hər bir üzvü ağır xəsarət aldı. Beləcə bir qəza ailənin bütün həyatını alt üst etdi. Həmin hadisəni Muraz və ailəsi belə xatırlayır. Biz keçən il aprel ayının 8-i avtoqəza nəticəsində, yəni mənim üçün həyatım məhv olduğu andı. Qaynım dilə qonaq gəlmişdi, qaynım burada Həsəndə yaşayır. Onlara qonaq gəlmişdi. Qaynım dedi ki, yaparım sizi düşürüm. Biz qabaq şeydə qalırdıq, Raboçidə, elektrotoqda qalırdıq, kirayə qalırdıq. Dedi, aparım sizi düşürüm ora. Dedik, buyur apar. Beton yoluna çıxanda avtoqəzaya düşdük. 11-ci ayında, yəni bu hadisə baş verdi. Uşaq da mənim qucağımdaydı, oğlum. O hara dəydi, necə oldu bilmirəm, amma o yadımdadır ki, mən uşağı atmadım. Bir dənə ağzından bir dişi düşmüşdü. Başqa da heç bir qan, iz, heç bir göyərmə, heç nə olmadığından bir dənə dedim, ay Allah, yaxşı ki, buna heç nə olmayıb qızım, çünki gördüm ki, ağzı burnu qan doludur, gəlinimiz orada elə, o da 7 aylı hamilə idi, oma parçalanmışdı, uşağa girmişdi. Uşaq indi vəziyyəti çox ağırdı, yəni onun müalicəsi yoxdur. O acınacaqlı xəbər ayın 8-i bizi çatdı, bizim hamımız sarsıldıq, bir-iki ailə bilmədik hansını dalayacaq, qaçaq, hara gedək, neyniyək, oradan yüzbəlayla gəldik, özümüzü çatdırdıq, hamısı alqanın içində. Gözümü açdım, yoldaşım bir tərəfdə, qızım bir tərəfdə, oğlum bir tərəfdə, asfaltda səpələnib ortada qalmışdı, bilmirdim. Hansının yanına qaçam? Yüz bəlayla qonum, qonşu, qohum, əqraba yığıldıq. Biraz maddi yardım kömək eləyək ki, bəlkə bir yana çatdırıq. Ancaq heç nə o yığdığımız məvacib kənd yeri, rayon yeri, hamının əl aşağı. Qulbimizdən çıxan gətirdik, kömək elədik. Ancaq o heç nəyə yararı olmadı. Yoldaşımın qıçası qırıldı. Yoldaşımın qıçası qırıldı. Hal-hazırda shift qovdular, mil qovdular qıçasında. Qızımın da almacığı qırılmışdı. Onu əməliyyat elədilər, düzəltdilər. Mənim də iki qavrqam sınmışdı, bir də çatlamışdı. Qəza keçirən zaman Əli Kamil 10 ayın içində idi. Kəllə beyin zədəsi alan uşaq xəstəxanaya çatdırıldı. Bir müddət komada qalmalı oldu. Körpənin ilk ad günü də klinikada baş tutdu. Əli Kamil 1 yaşını xəstə olaraq ağrılar içində qarşıladı.
Hamımızı xəstəxanaya yerləşdirdilər. Ondan sonra psixologiyam pozuldu. Yəni, başladım hər yeri dağıtım, özümə xəsarət eləməyə. Bir ay uşağımın üstünü görmədim. Bir aydan sonra bizi görüşdürdülər. Onda heç nə deyə bilmirəm. Həmin anda ölmək istədim. Uşağım məni tanımırdı. Sonra oğlumdan məlumat aldım. Dedilər, komadadır. Komada, 10 gün komada yatdı. Qucağımı aldım. Özümdə olmadım. Çağırıram, cavab vermir. Çünki şunu, yəni, şuur itmişdi tamamilə. Hərəkətləri yox idi. 10 gündən sonra rengini elədirəm, müayinə elədilər. Dedilər, beyninə qan sızıbdı. Beyninə qan sızıb, sonra da diaqnoz qoydular ki, serebral refriz olubdu. Qəzada müxtəlif bədən nahiyələrindən zədə alan ailənin hər bir üzvünə yardım olundu. Lakin uşaq serebral iflici diaqnozu qoyulan Əli Kamilin vəziyyəti çox ağır idi. Bizə birinci ümid demədilər. Nəticə pis çıxdığına görə o ocaqlar deyilən şey var başında. O ümidi pis dedilər, diaqnozu pis dedilər ki. Sonra şükür Allah'a uşaqda özü hərəkət elədi, özü irəliləş elədi. Uşaq Türkiyədə də müəyyən müalicələr aldı. Səhhətində az da olsa müsbət irəliləyişə nail olundu. Əli Kamil indi balacadır və həkimlərin söylədiyi kimi zamanında müalicə olunmağa başlayarsa, onun səhhəti yaxşılaşmağa doğru gedəcək. Amma müalicəsi effektiv şəkildə və uzun müddətli aparılmalıdır. Lakin maddi durumu zəif olan ailə həmin müalicələri dayandırmalı oldu. Türkiyə 7 il dedi ki, oraya hər ay getməliyik. Maddi duruma görə 2 aydan bir dedi, gəlin. Yalnız fizioterapiyalar düzdür, müalicə də olunurdu orada. Fizioterapiyalardan çox yaxşı olurdu, çox. Yəni, əl qol bunun indi sağ tərəfi az işləyir. İndi sağ tərəfində bir dənə barmağını ağzına apara bilir. Amma sol tərəfi ümumiyyətcə, yəni hərəkətsiz, yerə qoyuruq hərəkətsiz. O da dura bilmir, istəyir, ayağı qalsın, ağlayır. Mənə elə gəlir sağalar. Ona görə ki, oğlum, irəliləyiş var uşaqda. Əgər olmasaydı, o Türkiyəyə getdi, gəldi, irəliləyiş oldu. Heç yox idi, onda heç bir hissiyat yox idi. Uşaqda gördülər, inkişaf var, ona görə dedilər ki, bunu düzəlmə ehtimalı var, sağalma ehtimalı var. Amma burada da ki, 3-4 il deyiblər, 3-4 ilə ayağa qaldıracaq, amma onda imkanımız olmadı ki, fizioterapiyalara da aparaq. Yalnız elə bir dənə başının müalicəsini elətdiririk. İndi o gedib gələ bilmir. Maddi yardım, maddi durumu çatmır, geçsin, gəlsin, bunu aparsın, fizioterapiyalar olsun. Ona görə də bax, belə qalıbdır, yarımçıq. Müalicə lazımdır, yüklü müalicə lazımdır, tez üstə düşəkdir, uşaq sağalacaq. Aldığım bu müavinət maaşımdakı ancaq evin kirayəsidir, uşağın dərmanlarının zadınıdır, müalicəsini də qohum əqrəba biraz köməklədi, sağ olsunlar. Qaldı ki, indi davamlı müalicə lazımdır, uşağa müayinə lazımdır, imkanım olmadığına görə çox xahiş edirəm xalqımdan, vətəndaşlardan, cəmaatdan imkan daxilində nəyə imkan çatır, biraz kömək eləsinlər biz. Uşaq serebral iflici baş beynin müxtəlif səbəblərdən zədələnməsi nəticəsində əmələ gələn, adətən erkən uşaqlıq dövründə aşkarlanan və hərəki pozunluqlarla ifliciler, əzilə zəifliyi, koordinasiya pozunluqları, qeyri-iradi hərəkətlərlə xarakterizə olunan bir haldır. Beynin zədələnmə dərəcəsindən asılı olaraq meydana çıxan simptomların ifadə dərəcəsindən müxtəlif olur. Yüngül, zəif nəzərə çarpan və ya çox ağır, tam əlilliyə gətirib çıxaran zədələnmələrə qədər. Bu uşaqlarda epileptik tutmalar, psixi inkişaf ləngiməsi, qavrama və öyrənmə çətinlikləri, görmə, eşitmə, nitq və intellekt pozunluqları da müşahidə oluna bilər. İfliclərin özünün müxtəlif formaları var. Spastik ifliclər var, əzələnin yığılması ilə gedən, əksinə boş, ataksik formalı ifliclər var. Uşaq ət kimi olur, özünü kontrol edə bilmir, koordinasiya pozunluğu ilə gedir və yaxud da ki, qeyri-iradi bədəndə hərəkətlərin olması ilə gedən ifliclər var. Adətən biz iflici proqnoz verəndə, əvvəldə qeyd etdiyim, onun dərəcəsi çox vacibdir. 5 dərəcəli iflic var. Əgər uşaq 5-ci və 4-cü dərəcəli iflicdirsə, bu uşaqların tam bərpa olma şansı yoxdur. Çünki bu, bir ağır beyin zədəsinə bağlı olan problemlərdir. Amma 3-cü dərəcədən yuxarı olan uşaqlara biz adətən proqnoz verə bilirik və bu uşaqlar yeriyə bilir, sonraki dövrlərdə belə deyək, həyata adaptasiya oluna bilirlər.
Hazırda 2 yaşlı Əli Kamil gününü iflic vəziyyətində uşaq arabasında keçirir. Gecələr yata bilmir və saatlarla ağlayır. Uşaq nə danışır, nə də hərəkət edə bilir. Atam rəhmətə getdiyinə görə oğluma atamın adını qoymuşam ki, mən hiss edirdim ki, atam yaşayır. Amma belə gəlir evdə, evə girə bilmirəm. Əriyirəm, tökürürəm ki, yəni uşaq dil ağzı yox, dalı sözcəz durur, nə danışır, nə bir şey edir. Mən elə atın, onun nəfəsi alıram. Bir dənə həmişə mən Allahdan onu istəyirdim ki, ya Rəbbim, yəni bir dənə az geyinim, yeməyim az olsun, gəzməyim, amma bir də balalarımın sağlamlığı olsun. Başqa heç nə istəmirdim. İndi bu bir sınaqdır, Allahın sınağıdır. İnşallah xeyirlisi olsun. Bir də Əli Kamilim sağalsın, ayağa dursun, o da həm yaşlılarla oynasın. Mən xahiş eləyirəm. İmkanlı şəxslərdən, əgər imkan varsa, bizim nə olar, xalqımızın, Azəri xalqıq, biz onsuz da bir-birimizə həmişə dəstək kömək olmuşuq. Bizim balamıza kömək olsun, nə olar, mən xahiş eləyirəm, Allah da onlara kömək olar. Bu körpəni bu vəziyyətdən çıxardaq. Əzabları və ağrıları nisbətən azaltmaq üçün həkimlərin yazdığı psixotrop tərkibli dərmanlar qəbul edir. Lakin bu dərmanlarla uşağın tam olaraq sağalması mümkün ola bilməz. Psixotrop dərmanlar içir, yəni tonusu çox olur, tutur, qabaq zonddan yiyirdi yeməyi, şınaqdan. İndi şükür Allaha müalicə olduqca, irəliləş olduqca zonda çıxartmışıq, indi özü sərbəst rahat yiyir. Sadəcə olaraq indi ağlı, gecə səhərə kimi eləcə ağlayır. Baş üstündə durmur, tutması tutanda özünü itirir, uşaq özünə gələmir 5-10 dəqiqə. Uşağın ağrıları o qədər olur ki, bütün günü sızıldayır. Demək olar ki, bu uşaqda yatmaq söhbət yoxdur, konkret. Ancaq o dərmanların sayəsində, o dərmanlarda müəyyən bir vaxta qədərdir. O demək ona köməklik göstərmir ki, o. Tam həkimlər dediyi kimi dərmanlardan müalicə olunmaz. Bunun fizioterapiya lazımdır və başqa cür müalicələr də lazımdır. Ona görə dərmanlar sadəcə olaraq bunun tutmasının qarşısını almaqdan ötəridir. Düz əməlli yemək yiyə bilmir, su uda bilmir, oğlum yatışı yox, bütün günü ananın qucağındadır konkret. Uşaq günün 24 saatı belədir, yalnız qucağımda, o da mənim üçün çox yəni, ağır da olsa məcburam, bu mənim balamdır. Gecələr ümumiyyətcə yatmırdı, səhərəcən ayağımın üstündə yalnız yeləyirdim. O da ayağımın üstündə yeləmək də mənim üçün çox ağırlı olurdu, yəni məcbur idim. Yemək, şükürlər olsun, zonddan azad olundu. Yəni Türkiyədə öyrətdilər, barmaqlarla yedizdirməyə çalışdılar. O azad olundu, amma suyu içə bilmir ağzına, yəni şprislən tökürəm, elə odur. Əli Kamilin son durumunu öyrənmək üçün Ailə Həyat Gözəldir verilişinin heyəti ilə bərabər Bakı Bərpa Mərkəzinə yollanır. Uşağı nevroloq Röyənə Qulzadə müayinə edəcək. Həkimin Əli Kamilə bağlı fikirləri necə olacaq? Ailə ondan hansı xəbəri eşidəcək? Bütün bunlar bir azdan. Ailə nevroloq Röyənə Qulzadənin qəbulundadır. Aylanda da, belə oyaq halında da, bəli. Olur. İkisində çox boşalmayıb, ət kimi olmayıb. Deyəndə ki, başını qaldır, istəyir ki, qaldıra, amma qaldıra. Cəhd göstərir. Göstərir. Yerdən nə qədər qaldıra bilir başını? Yox, yerdən ümumiyyətcə qaldıra bilmir. Yox, yerdən qaldıra bilmir. Röyani həkim Əli Kamili müayinə etdi və məlum oldu ki,
Uşaq ağır beyin xəsarəti aldığından hazırki durumu çox ağırdır. Uşağın beyin toxmaları və nitq mərkəzi zədələnib. İradə hərəkətlərini isə görmək mümkün olmur. Əli Kamili müayinə etdik. Nevroloji müayinə zamanı məlum oldu ki, yəni uşaq ağır avtomobil qəzası zamanı kəllə beyin travması alıb. Çox sayılı qansızmalar, subaraxnoidal qansızma və bunun nəticəsində komada, reanimasiyada yerləşib və ondan sonra beyində ağır xəsarət meydana çıxıb. Lekamalyasiya, qlioz ocaqları var beyində çox sayılı, yəni beyin toxumasının zədələnməsi, bir çox beyin toxuması hissələrinin məhv olması ilə gedən zədələnmələr var və bunun fonunda uşaqda dörd ətrafın zədələnməsi kvadriplegik formada iflic formalaşıb. Eyni zamanda nitq mərkəzləri zədələnib, nitqi qavraması, bunlar hamısı geri qalır. Əli Kamil kimi ağır dərəcəli iflic olan uşaqlarda müalicə kompleks şəklində olmalıdır. Həm fizioterapiya, həm də digər lazım olan prosedurlar və metodlar. Müayinə zamanı biz adətən iflicin dərəcəsini aydınlaşdırırıq. Dünyada istifadə olunan şkala var, Gross Motor Function Scale. Böyük motor funksiyalar şkalasına görə uşaq 5-ci dərəcəyə uyğundur. Yəni, boyun saxlaması, boyun kontrolu yoxdur. Əllərdə, ətraflarda heç bir iradə hərəkətlər yoxdur. Oturması mümkün deyil. Yəni, bu cür ağır zədələnmə olan uşaqlarda əlbəttə ki, davamlı bərpa prosedurları aparılmalıdır. Amma bunun fonunda gözləyəcəyimiz nəticələr və valideynə verəcəyimiz, belə deyək, ümidlər düzgün olmalıdır. Çox ağır dərəcəli iflicilərdə bizim gözləyəcəyimiz nəticə ən azından boyun kontrolunun əmələ gəlməsi, bel əzələlərinin möhkəmlənməsi, əllərində çox yüksək tonusu var, əllər yumruq formasındadır, ya əllərini açsın, müəyyən iradə hərəkətlər əmələ gətirə bilsin. Və bunlarla bağlı kompleks fizioterapiya bərpa prosedurları aparılsa, əlbəttə ki, irəliləyişlər əldə olunacaq. Ən azından, belə deyək, boyun və bel kontrolunu əldə eləyə biləcəyik. Bütün lazım olan müalicələr aparılarsa, Əli Kamilin səhhətində nisbətən irəliləyişə nail olmaq mümkün olacaq. Bunun üçün isə valideynlərin, siz tamaşaçıların köməyinə ehtiyacı var.